Xarici media nümayəndələri Azərbaycanın işğaldan azad olunan ərazilərində oldular. Səfər Medianın İnkişaf Agentliyinin dəstəyi ilə təşkil olundu. Əvvəlcə xarici jurnalistlər Cəbrayla yola düşdülər. Daha sonra Zəngilana səfər edən xarici media nümayəndələri Ağalı kəndində reallaşdırılan Ağıllı kənd layihəsi ilə tanış oldular. Zəngilanda Oxçu çayın sahilində olan xarici jurnalistlərə Ermənistanın törətdiyi ekoloji terror barədə məlumat verildi. Даже вот по сравнению с тем, что я видел в феврале. Fevralda gördüklərimlə müqayisədə açıq-aydın görünür ki, 4 ay keçməsinə baxmayaraq görülən işlər onu göstərir ki, bura həyat qayıdır. Yollar inşa edilir, yeni kəndlər tikilir. Həyat qayıdır. Başa düşürəm ki, bu evlər partlayışlardan dağılmayıb. Onları söküb dağıdıblar. Hər şey tikilib hazır olduqdan sonra bura gəlmək, bura həyat qayıtdıqdan sonra görülən işlərin nəticələrini görmək çox maraqlı olardı. Daha sonra xarici kütləvi informasiya vasitələrinin nümayəndələri Qubadlıya səfər etdilər və Azərbaycan-Ermənistan sərhədində oldular. İndi Azərbaycan özünün bir məsələsini həll etdikdən sonra digər önəmli bir məsələnin həll astanasındadır. Bu torpaqlar üçün canına keçən, qan tökən əsgərlər bunu təkcə öz torpaqlarını geri qaytarmaq üçün yox, həm də bu torpaqlara bugün təəssüf ki, burada olmayan həyatı qaytarmaq üçün vuruşublar. Təəssüratlarım sevincilidir, çünki mən bura necə həyatın qayıtdığını görürəm. Biz 10 illərdir burada mövcud olan dağıntıların şahidi olduq. Görünür ki, burada indi çox ciddi işlər görülür. Ərazilərin minalardan təmizlənməsi, bu torpaqların bərpası kimi. Misal üçün, Ağıllı kənd layihəsi məni çox təəccübləndirdi və valeh etdi. Bu ərazilərlə yaxından tanış olan xarici jurnalistlər daha sonra Şuşaya yola düşdülər. Rusiyalı və İzrailli jurnalistlər Şuşa bəyannaməsinin imzalandığı məkanda oldular. Eyni zamanda 1-ci Qarabağ müharibəsi dövründə erməni silahlı birləşmələri tərəfindən gülləbaran edilən Üzeyir Hacıbəyevin, Natəvanın və Bülbülün dağıdılmış heykəlləri ilə bağlı olaraq ətraflı məlumatlar verildi. Şuşanın işğaldan azad olunması, Şuşa əməliyyatı və Şuşanın mədəniyyəti tarixi barədə detallı məlumatlarla tanış olduqdan sonra digər ərazilərə səfərlər edəcəklər və Şuşanın müxtəlif məkanlarında çəkilişlər olacaq. Şuşa sakinləri ilə görüşlər keçirildi və xarici media nümayəndələri onlardan müsahibələr aldılar. Bununla Azərbaycanın haqq səsi, haqq davası, Azərbaycanın gördüyü işlər və bu torpaqları yenidən dirçətməyi, burada görülən bərpa işləri barədə ətraflı məlumatlar xarici media vasitəsilə dünya ictimaiyyətinə çatdırılmış olur. Bəli, bəli. Bəli. Son olaraq Cıdır düzündə olan xarici media nümayəndələri Zəfər yolu ilə Füzuliyə yola düşdülər. Füzulidə onlar inşa edilən beynəlxalq aeroportla tanış oldular. Bununla da xarici media nümayəndələrinin Azərbaycanın işğaldan azad olan ərazilərinə səfəri yekunlaşdı.